Salam dostlar, hər vaxtınız xeyir olsun. Fəzada nöqtə, düz xətt və müstəvi başlığından fəzada paralellik mövzusunun testlərini işləyəcəyik. 10-cu sinif dim testi. Başlayaq 1-ci sualımızdan. Görək bizdən nə soruşulur? 1. Hansı fikir doğrudur? Eyni müstəviyə paralel olan düz xətlər paralel. Gəlin baxaq. Eyni müstəviyə. Bir dənə müstəvi götürək. Paralel olan 2 dənə düz xətt çəkək. Baxın, bu müstəviyə paralel olan 2 düz xətt. Deyir ki, bu düz xətlər bir-birinə də paralel. Baxın, eyni müstəviyə paralel olan düz xətlər bir-birinə öz arasında paraleldir. Və bu fikir doğrudur. Misal üçün, siz başqa cürdə təsəvvür eləyərsiniz. Bu şəkildə götürərsiniz müstəvini, paralelin birini buradan çəkərsiniz, birini buradan. Yəni, müstəvi deyəndə bir dəftər götürürsünüz, daha sonra bir qələmi yerə qoyursunuz, bir qələmi də havada tutursunuz və baxacaqsınız ki, orada üçlü paralellik yaranır. Yəni, bir sözlə bu fikir doğrudur. Əgər iki düz xətt bir müstəviyə paraleldirsə, deməli, öz aralarında bir-birinə paraleldir. Cavabımız olacaq A variantı. Hə, bəziləriniz sual verə bilərsiniz ki, məsələn, niyə B variantı ödəmir ya da və s. kimi suallar verə bilərsiniz. İndi gəlin, baxaq görə B variantı niyə ödəmir. Deməli, iki kəsişən düz xəttdən sonsuz sayda müstəvi keçirmək olar. Xeyr, dostlar, biz dəqiq bilirik ki və öyrəndik, hətta ispatını da verdik ki, iki kəsişən düz xətt yalnız bir müstəvini bildirir. Deməli, B variantımız səhvdir, C variantı. Proyeksiyaları paralel olan düz xətlər paraleldir. Proyeksiyaları paralel olan düz xətlər paraleldir deyə bir qaydamız və bir ispatımız yoxdur bizim. D variantı. Bir düz xətt üzərində olmayan 3 nöqtədən 3 müstəvi keçirmək olar. Təbii ki, bu fikir də yanlışdır. Biz bunun da ispatını vermişik. Biz demişdik ki, əslində bunu qayda olaraq qəbul etmişdik ki, bir düz xətt üzərində olmayan 3 nöqtə bir müstəvini bildirir. Aydındır uşaqlar? Deməli, yalnız bir müstəvi keçirmək olar, 3 müstəvi keçirmək fikri yanlışdır. Keçid alıram Y variantına. 2 müstəvinin bir ortaq nöqtəsi varsa, onlar bu ortaq nöqtədən keçən düz xətt boyunca kəsişirlər. Fikri də səhvdir uşaqlar. Deməli, gəlin başlayaq ikinci sualdan, görək neyləyəcəyik. Bizə ilk öncə bir üç bucaq verib, aha, daha sonra bura yazıram B, S, A şəklində. Buranı müstəvi qəbul edin. Mən artıq müstəvini çəkmirəm. Sanki bura oturacağım müstəvi qəbul edin. Deyir ki, bu paralel bir müstəvi ilə B1 və S1-də kəsildi. Aha, amma bunların paralel olduğunu qeyd edib. Daha sonra, bizə deyir ki, AB-miz bütöv 24. Əla, BS-miz 20-dir. Bu da əla. Daha sonra, AB1-imiz 6-dır. Aha, bizə deyir, B1, S1-i tap. Baxın, biz buranı tapacağıq. Aha, faizdən ya da mütənasib parçaların nisbətindən bilirik ki, 6-nın, baxın, kiçik payın, bütövə nisbəti, yəni 24-ə nisbəti bərabərdir. X-in, yəni kiçik payın, bütövə nisbəti, yəni 20-yə nisbəti. Bu şəkildə buradan X-i çarpaz vursanız, hesablayacaqsınız ki, X-5-ə bərabərdir. Başqa cür də yaza bilərsiniz. Misal üçün, baxın, kiçik yan tərəfin kiçik oturacağı nisbəti bərabərdir böyük yan tərəfin böyük oturacağı nisbəti. Zatən eyni nəticəni verəcəkdir uşaqlar. Yenə də x bərabərdir, 5 almış olacaqdır. Deməli, keçid alıram 3-cü sualımıza görək bizdən nə soruşulur. AB parçasının A ucundan müstəvi keçirilir. Bu parçanın B ucundan və C nöqtəsindən müstəvini B1, S1 nöqtələrində kəsən düz xətlər çəkilib. Gəlin, baxaq, görək. Deməli, bura bir A, bura da bir B parçası olsun. A ucundan müstəvi keçirilib. Baxın, bu şəkildə bir müstəvi. Uşaqlar, əslində müstəvini belə çəkməliyəm, eymən. Sadəcə olaraq, bunun bir mənası yoxdur. Də, siz karıxmayasınız deyə mən bunu düz xət şəklində saxlamaq istəyirəm. Bilirsiniz niyə? Sanki bu bir yerdir, bu bir dəftərdir, fərq eləmir. Və siz üzərində bir qələmlə üç bucaq yaratmaq istəyirsiniz. İndi hər iki formada da deyəcəm. Yaxşı, AB düz xəttinin A ucundan bir müstəvi keçirilib. Keçirdik. Daha sonra deyir ki, bu parçanın B ucundan aha, və C nöqtəsindən B1 perpendikuları
Bir də bunun üzərində olan S nöqtəsindən, bax üzərində deyir ha, S, S1 perpendikulyarı keçirilib. Aha, AC2-dir. Gəlin baxaq, AC-miz 2-dir, əla, BC-miz 3-dür, bu da əla, CC1-imiz 4-dür. Bax, bura 4-dür, bu da əla, B1-ə X deyəcəyik. Gəlin baxaq uşaqlar, baxın, 2-nin, aha, 2-nin oturacağı nədir? 4-ə nisbəti, bərabərdir. Bütöv 5-in, aha, bəs 5-in oturacağı nədir? X-ə nisbəti. Və salam. Çarpaz vursanız 2x bərabərdir 20-dən x bərabərdir 10 tapacaqsınız. Ya da fərqli nisbətdə yaza bilərsiniz. Baxın necə? 2-nin, yəni kiçik hipotenuzun kiçik tərəfidir bu. 2-nin bütöv 5-ə nisbəti bərabərdir kiçik oturacaq 4-ün böyük oturacaq x-ə nisbəti. Yenə də eyni nəticəyə gəlib x bərabərdir 10 tapmış olacaqsınız. Deməli, keçid alırıq nəyə? Tapışırıq 4-ə. Görək nə deyir? Müstəvini kəsməyən AB parçasının uclarından. Biz nə demişdik? Ümumiyyətlə, buna aid qısa bir qayda öyrənmişdik ki, əgər kəsməyən deyirsə, topla yarı böl. Hətta demişdik ki, bu bir trapesiyadır. Gəlin sübut edək. Bir dənə müstəvi götürək. Baxın, siz çalışın müstəvini bu şəkildə götürün uşaqlar. Çünki uzun uzadı çəkəndə, paraleqram formasında çəkəndə karıxırsınız. Aha, bir dənə müstəvi götürdüm. Bu müstəvini kəsməyən bir dənə AB parçası çəkirəm. Baxın, kəsmədi. AB parçası. Olsun, əla. Uclarından və M orta nöqtəsindən müstəvini A, A1. Aha, sonra B, B1. Aha, daha sonra və M nöqtəsindən də M, M1 perpendikulyarı çəkilir. Perpendikulyar dediyinə görə bunların hər birisinə 90 dərəcə işarəsini qoyduq. Aha, sonra A, A1-imiz 6-dır. Gəlin yazaq, M, M1-imiz 8-dir. Əla, bizdən B, B1-i soruşur. X, nə demişdik? Biz burada trapesiya görürük. Baxın, uyğun tərəflərin paralelliyinə bu düzbucaqlı trapesiyada həm də ümumiyyətlə qayda olaraq demişdik ki, əgər düz xətt müstəvini, baxın, kəsmirsə, o zaman, baxın, kəsməyən şərti verir də burada, kəsmirsə, o zaman nə edəcəkdik? Toplayıb, uyğun oturacaqları toplayıb yarı böləcəkdik. Yəni, trapesiyanın orta xəttinin düsturuna əsasən bu şəkildə. Burdansa, x bərabərdir 10 tapmış olacaq. 4-də də cavabımız olacaq E variantı uşaqlar. Ümid edirəm ki, aydındır. Gəlin baxaq görək, 5-ci sualda bizdən nə soruşulur? AB parçası müstəvini kəsir. Aha, baxın, bayaq kəsmirdi, topladıq, yarı böldük. Əgər kəsir şərti veribsə, çıxıb yarı böləcəksən və salam vaxt itirmə imtihanda yaz getsin. Deməli, bayaq kəsmirdi, topladıq, yarı böldük. İndi isə kəsir çıxıb yarı böləcəyik. Gəlin, bir də ispatını verək, yəni şəkil formasında quraq. Bir dənə müstəvi götürürəm. AB parçası, bu bizim müstəvimizdə alfa müstəvisi deyirəm. AB parçası müstəvini kəsir. Bu da olsun bizim AB parçamız. Kəsdi müstəvimizi. Aha. Bu parçanın uclarından və M orta nöqtəsindən müstəvini A1, baxın A, A1, tamam. Daha sonra B, B1, aha bu da əla. Daha sonra nə deyir? Bir də M orta nöqtəsi varmış buralarda. M, M1. Aha, çəkildi. Yaxşı. İndi görə nə deyir bizə? A1-imiz 4-dür deyir. Bura 4-dür, əla. B, B1-imiz 6-dır. Bu da əla. M, M1-imizi tapaq. Gəlin biz X-i tapaq. Nə demişdik? Parça müstəvini kəsirsə uyğun məsafələri çıx və yarı böl. 6 minus 4-ün yarısı. O da bərabərdir 1 və salam. X bərabərdir 1-ə uşaqlar. Çıx, yarı böl. Cavab olacaq 5-də A variantı. Keçid alıram 6-cı suala. Görək burada bizdən nə soruşulur? ABC üç bucağının AB tərəfinə paralel olan müstəvi. ABC üç bucağının AB tərəfinə paralel olan müstəvi. Gəlin çəkməyə çalışaq. A, B, C, aha. Paralel olan, bu üç bucağın AC tərəfini A1-də, BC tərəfini B1 nöqtəsində kəsir. Hə, onda bunu tərsinə çəkəcəm uşaqlar. Bilirsiniz mi necə? Bircə dəqiqə gözləyin, necə çəkəcəm? ABC üç bucağının, A, B, C üç bucağının. AB tərəfinə paralel olan müstəvi bu budur. Baxın, bu şəkildə
Mən bu müstəvini biraz böyüdüb də çəkə bilərəm paraleqram formasında. Amma mən istəmirəm belə çəkəm. Bu sizi karıxdıra bilər. Bilirsinizmi niyə? Siz bunu bu şəkildə təsəvvür edin. Fərqi nədir ki? Müstəvi deyəndə sanki o üç bucağı kəsib keçib həmin müstəvi. Baxın, sadəcə bir xəttlə. Orta xətt kimi düşünün. Orta xətt deməyim də ortadan kəsmir. Yəni adi bir xətt kimi düşünün siz bunu. Aha, baxın deyir ki, AB tərəfinə paralel, paralel oldu bu da. Bir xətt keçirilib, bir müstəvi keçirilib. Olsun. Sonra bizə nə deyir? Deyir AB 9. Aha, bura 9'dur. Əla. A1'in A1S'ye, 1'in 2'yədir. Bura A1'də kəsibdir bu tərəfi. BS tərəfini B1'də kəsib. Aha. A1'in A1S'ye, 1'in 2'yə. A1'in, tamam. A1S'ye, 1'in 2'yə nisbətində olubdur. A1, B1'i tap deyir bizə. A1, B1. Burada X'dir. Gəlin, neyini uşaqlar? Baxın, yenə. Kiçik yan tərəfin öz kiçik oturacağına, yəni x-ə nisbət, bərabərdir. Böyük yan tərəfin öz böyük oturacağına, yəni 9-a nisbətdir. X bərabərdir, 6 almış olacaq. Bəs salam cavab olacaq, C variantı. Keçid alıram 7-ci suala. Görək 7-ci sualda bizdən nə tələb olunur? ABCD kvadratının təpələrindən onun müstəvisinə paralel olan, aha, burada dayanaq. Bir dənə ABCD kvadratı çəkək uşaqlar, amma mən bunu paraleqram formasında çəkəcəm. Siz karıxmayın, müstəvidə zaten biz bunu fəzada gördüyümüzə görə, fəzada təsəvvür etdiyimizə görə bu şəkildə çəkə bilərik. Deməli, ABCD kvadratının təpələrindən, gəlin burada bir ABCD yazaq, təpələrindən onun müstəvisinə paralel olan müstəvini, deməli, bunun müstəvisinə paralel olan başqa bir müstəvi çəkməliyik biz, çəkdik. İndi təpələrindən bu müstəvini kəsən perpendikulyarlar qaldırdıq göyə. Baxın, ABCD-nin təpələrindən uyğun olaraq A1, B1, C1 və D1 şəklində. Aha, gözəl. Daha sonra AB-miz 2 olarsa, gəlin baxaq, AB-miz 2 olarsa, A1, C1-i tapacaq. Aha, bura X. Neynəyəcəyik uşaqlar? Neynəyəcəyik? Deməli, bu halda biz düşünəcəyik ki, bura 2-dirsə, burada 2-dir. Çünki kvadrat olduğu verilib, hətta burada 2-dir, hər tərəf 2-dir. Mənlə nəyi soruşuraq? Kvadratın diagonalını, baxın uşaqlar, bu kvadratın diagonalını soruşur. Tərəf 2-2 ya da düz bucaqlı 3 bucaq bu var, bunun hipotenuzun soruşur. Və salam, deməli 2-2-dən x bərabərdir, nə olacaq? 2 kök altında 2. Cavab olacaq 7-ci sualda B variantı. Keçid alıram 8-ci suala. O nöqtəsindən keçən və bir müstəvi üzərində olmayan 3 düz xətt, verilmiş müstəvini A, B, C nöqtələrində. Gəlin baxaq. Deməli, o nöqtəsindən keçən və bir müstəvi üzərində olmayan 3 düz xətt. Verilmiş müstəvini A, B, C nöqtələrində. Bir dənə A, B, C nöqtəsi çəkirəm. Ona paralel olan müstəvini A, B, B, C nöqtələrində kəsir. Aha, ona paralel olan müstəvini isə A1, B1, C1 nöqtələrində kəsir. Gəlin baxaq. Deməli, buna paralel isə əgər rahatlıqla A1, B1, C1 formasında yaza bilirəm. Düzdürmü? Düzdüm. Daha sonra nə deyir mənə? Amma bizə O nöqtəsindən keçən və bir müstəvi üzərində olmayan 3 düz xətt demişdi. Onda mən bilirsinizmi bunu necə təsəvvür edirəm uşaqlar? Mən bunu deməli mən bunu necə təsəvvür edirəm? O nöqtəsindən keçən və bir müstəvi üzərində olmayan 3 düz xətt. Deməli, o nöqtəsindən keçən və bir müstəvinin üzərində olmayan 3 dənə düz xətt. Çəkdik bunu yaxşı. Verilmiş müstəvini ABC nöqtələrində. Aha. Və ona paralel olan müstəvini baxın. Birini A, B, C nöqtəsində, ona paralel olan digər bir müstəvini isə A1, gəlin bunları silək, aha, yuxarıda yazdığımız ABC-dir və tamam, A1, B1, C1 nöqtələrində kəsir.
OA4. OA'mız 4. Tamam. OA1'miz 6'dır. OA1 bütöv 6'dır ise demeli bura 2'dir. Aha. ABC üç bucağının perimetri 12'dir. Baxaq. Bunun perimetri 12'dir. Aha, tamam. Daha sonra A1, B1, S1'in perimetrini tapmalıyıq. Neyiniyəcəm? İndi gəlin. Uyğun tərəflərə görə biz A1, B1, S1'in tərəfini tapmağa çalışaq. Yəni necə? Baxın, bu kiçik üç bucağın uyğun tərəfinin böyük üç bucağın uyğun tərəfinə nisbəti bərabərdir kiçik üç bucağın perimetrinin böyük üç bucağın perimetrinə, hansı ki biz axtarırıq, x-ə nisbəti. 4x bərabərdir, 6 vurulsun 12-dən, x bərabərdir, nə almış olacaq uşaqlar? 18 tapmış olacaq. 8-ci sualda cavabımız 18 olacaq. Gəlin görək, 9-cu sualda bizdən nə soruşulur? İstənilən 3-ü bir düz xətt üzərində olmayan 5 nöqtədən neçə müxtəlif müstəvi keçirmək olar? Aha, gəlin düşünək. Biz bilirdik ki, 3-ü bir düz xətt üzərində olmayan nöqtə, yəni bir sözlə 3 nöqtə bir müstəvi əmələ gətirirdi. 3 nöqtə bir müstəvi əmələ gətirirdi. Biz bunu öyrənmişik artıq. İndi, bizə deyir ki, sən 5 nöqtədən neçədənə müstəvi əmələ gətirə bilərsən? O zaman kombinizon 5 nöqtədən bir müstəvini əmələ gətirmək üçün mənə neçə nöqtə lazımdır? 3 nöqtə. Kombinizon 5-dən 3-ə. Baxın, təkrarlayıram. Mənim 5 nöqtəm var, 5 seçimim var və mən bir dənə müstəvini yaratmaq üçün mənə 3 nöqtə lazımdır. Ki, bu şərti mən bilirəm. Ona görə də kombinizon 5 nöqtədən 3-ün seçmə qaydası necə olacaqdır? 5 vurulsun 4, bölünsün 2. Artıq bunu ehtimalda daha dərindən öyrənəcəksiniz uşaqlar və cavabımız eləyəcək 10. 9-cu sualda cavabımız olur 10. Keçid alıram 10-cu suala, gəlin görək nə deyir bizə. Fəzada A, B, C, D və E, F düz xətləri üçün uyğunluğu müəyyən eləyin. A, B və C, D bir müstəvinin üzərindədir. Aha, olsun. A, B və C, D bir müstəvinin üzərindədir. Tamam, fərz eləyək ki, bunlar bir alfa müstəvisinin üzərindədir. Gəlin görək bizə nə deyir. Deyir ki, biraz səliqəsiz oldu müstəvimiz. Nə deyir bizə? CD paraleldir AB olarsa bir müstəvinin üzərindədir. Başlayaq yaxşı. Nə olsun ki, bir müstəvinin üzərindədir? AC və BD düz xətləri bir müstəvi üzərindədir. AC və B-dir. Aha, düzdür. Baxın uşaqlar, D variantı. Niyə? Çünki mən A ilə C-ni birləşdirsəm, B ilə D-ni birləşdirsəm, onlar da eyni bir müstəvinin üzərində olacaqlar. O zaman bir də cavabımız nə olacaq? Bir də cavab D olacaq. Bir də cavabımız olacaq D. Keçid alıram ikinciyə. AB və CD çarpazdır. Çarpaz düz xətlər müstəvi əmələ gətirmir. Aa, uşaqlar, bunu artıq bilirik. Gəlin görək, var mı elə bir variant? AB və CD düz xətləri çarpazdırsa əgər müstəvi əmələ gətirmir. Yox, elə bir variantımız yoxdur. Daha sonra AC və BD düz xətləri müxtəlif müstəvilər üzərindədir. Bəli, biz demişdik ki, əgər çarpazdırlarsa, baxın, gəlin elə lab paralelepiped üzərindən göstərək. Çarpaz düz xətlər hansılarıydı, həm də bir təkrarlanmış olarsınız. Deməli, bura deyirəm, fərz eləyək ki, AB çarpaz olsun deyə, burada bunlardan da birinə CD deyəcəm. Aha. Fikir verirsinizsə AB bu müstəviyə aiddir, misal üçün. CD isə fərqli bir müstəviyə aiddir. Görürsünüzmü? Bunlar fərqli müstəvilərə aid olmuş olurlar. Ona görə də biz deyəcəyik ki, fərqli müstəvilər üzərindədir. 2-də cavabımız olacaq A variantı. Keçid alıram 3-cü suala. Görək orada necə cavablayacağıq. AC və BD düz xətləri müxtəlif müstəvilər üzər AB və EF paraleldir. Gəlin baxaq. AB ilə EF paraleldir. Çəkək, bir dənə AB çəkək, bir də ona paralel olan EF çəkək. Tamam, çəkdik. İndi biz nə etməliyik? CD-miz də vardı bizim. Düzdürmü? Düzdür. CD-ni amma necə verdiyini deməyib. CD-ni bir dəfə perpendikulyar kimi götürərik. Bir dəfə də paralel kimi. Görək hansının variantı var. Deməli, A variantı getdi artıq. B variantına baxaq. CD AB-yə paralel olarsa, aha, CD AB-yə, CD YF-ə də paraleldir. Aha, bəli, bax, bu fikir doğrudur. Perpendikulyar şərtimi silirəm. Deməli, nə edirəm uşaqlar? Mənim bir müstəvi üzərində, bax, bu üç dənə düz xəttimin olduğunu şərtdə vermişdi.
Sonra mənə deyir ki, A, B ilə Y, F mütləq paraleldir. İndi B variantında deyir ki, əgər CD-nin özü AB-yə paraleldirsə, deməli YF-ə də paraleldir. Bəli, bu düzdür. Çünki iki müstəvi, baxın, bu iki müstəvi bir-birinə paraleldir. O zaman üçüncü müstəvi bunlardan birinə paraleldirsə, digərinə də paralel olmalıdır. Ona görə də CD əgər AB-yə paralel olarsa, hökmən AB-nin paralel olduğu YF-ə də paralel olmalıdır. Ona görə də 3-də cavabımız olacaq B variantı. Deməli sıralamamız D, A, B şəklində olmuş oldu. Keçid almaq istəyirəm B variantına, amma burada dayandırıram, çünki B variantını növbəti videoda çəkəcəm ki, yorucu olmasın.